Almaniyada Azərbaycanlı idmançı qətllə yetirildi. Bu barədə MMA Azərbaycan səhifəsi məlumat yayıb. Məlumatda bildirilir ki, Azərbaycanlı MMA döyüşçüsü Vüqar Baxşiyeva qarşı Almaniyada silahlı hücum təşkil olunub. Həmyerlimiz hadisə zamanı dünyasını dəyişib. O, Inetgra Fighting Championship təşkilatının çempionu idi. Binaqədi rayonunda oğul atasını bıçaqlayıb. Bu gün saat 03:00-radələrində 2005-ci il təvəllüdlü oğlan yaşadığı Novxanı Bağlar sahilisindəki evdə atası 1982-ci il təvəllüdlü Qiyamət Ağayevə bıçaqla bədən xəsarəti yetirib. O polis tərəfindən saxlanılıb. Hadisənin münaqişə zəminində baş verdiyi bildirilir. Faktla bağlı Binaqədi rayon polis idarəsində araşdırma aparılır.